Qoşulmama Hərəkatı Gənclər Təşkilatının mənzil qərargahında Afrika gününə həsr olunmuş mədəni mübadilə tədbiri baş tutub. Tədbir Qoşulmama Hərəkatının üzv dövlətlərinin gənclərini, eləcə də yerli gəncləri bir araya gətirib. Günün vacibliyi və önəmi haqqında nitqlərdən sonra Azərbaycanda yaşayan Afrikalı gənclər qitənin zəngin mədəniyyəti ilə bağlı təqdimatlar, musiqi nömrələri, milli rəqslər və milli mətbəx nümunələri təqdim ediblər.